Hər dəfə də gəlirik biz qəbullara, dövlət orqanlarına müraciət edirik. İndi də gəlmişik Mehriban xanımın qəbuluna. Bizi qəbula yazmırlar, buraxmırlar, işimizə baxmırlar. Zakir Qaralov, Rahmin Usulov, heç bir kəs. Quba Süd Zavodunun sahibləri bildirirlər ki, onların əmlakı məmurlar tərəfindən mənimsənilib və bu məsələ ilə bağlı hər hansı dövlət orqanına müraciət etsələr də onların şikayətinə baxan yoxdur. Kanalımıza göndərilən video kadrları və şikayətçinin səs yazısını sizlərə təqdim edirik. Salam, mən Rızaxanova Zərnigar Rıza qızı, Nərmanov rayon sakini, ev Əhməd Rəcəbli 30, mənzil 14-də yaşayıram, Nərmanov rayon sakiniyəm. Mənim hüquqlarım, mənim ailəmin hüquqları pozulub. Atam Rızaxanov, Rıza Piroğlan oğlu bu məsələ, bu cinayətkarların əmərlərinə görə dünyasını dəyişib və bütün dövlət orqanlarına müraciət etmişəm. Cənab Zakir Qaralovun qəbulunda olmuşam, Rüstəm Üsubovun qəbulunda olmuşam, Ramin Üsubovun qəbulunda olmuşam. Nərmanov polisinə müraciət etmişəm, Nərmanovun imtisinə müraciət etmişəm, hər yerə müraciət etmişəm. Lakin heç bir tərəfdən mənim hüquqlarım müdafiə olunmur. Əksinə, Quba rayon məhkəməsi, Xəqani Tağıyev, Sumqayıt rayonu məhkəmələri, Xəzər rayon məhkəməsi, polisi, prokurorluqları, hamısı bu cinayətkarları müdafiə edir. Hamısı, bütün cinayətkarlar azadlıqdadır. Açıq-aşkar müdafiə edir. Cənab Prezidentin saytına dəfələrlə yazılı müraciətlər eləmişəm, ərzələr, telegramlar göndərmişəm. Atam birinci qrup əlil olduğu üçün cənab prezidentimizlə görüş istəmişik dəfələrlə. 2007-ci ildən bəri biz bu bəlanı, bu zülümün içindəyik. Heç bir dövlət orqanları bizə məhəl qoyan yoxdur, bizə haqqımızı, hüquqlarımızı müdafiə edən yoxdur. Əksinə, cinayətkarları müdafiə edirlər. Hazırda mən Nərmanov polis idarəsində aclıq aksiyası keçiririk, yəni elan eləmişik ailəmizlə birlikdə. Rızaxanova Pəri, Rıza qızı, bacım Rızaxanova Xalidə, Rıza qızı, bacım, böyük bacım Rızaxanova Rəylə, Rıza qızı. Özümüz, yəni xəstəyik, şəkər tapmışıq, bacım Rızaxanova Rəylə, ikinci qrup əlildir, əmək qabiliyyətsizdir. İkinci bacım Rızaxanova Xalidə şəkər vurub ayağın, qangreniya eləyir. Heç bizim pullarımızı qaytarmırlar, heç bizə məhəl qoymurlar. Mən özüm işimiya, infarkt, şəkər tapmışam, zob tapmışam. Bütün xəstəliklər bizi bürüyüb. Digər tərəfdən də ki, cinayətkarlar bizi blokadaya alıb, dövlət orqanlarıdır, cinayətkarlarına əl birdilər. Heç bir dövlət orqanları bizə müdafiə etmir, bizim ölümümüzü gözləyirlər. Şəxsən Zakir Qaralov qəbulunda bildirir ki, bacım Rızaxanova Pəri Rıza qızına, bir sən ölməklə nə olacaq, atvın 6 uşağı var. Yəni, onlar ki, var, yəni, cinayətkarları belənə müdafiə edirlər. Bizim ölümümüz onlar üçün heç nədir. Xahiş edirəm, mənim bu danışıq səslənt yazımı, yəni, necə deyərlər, sens yazımı, lent yazımı bütün dünyaya bəyan edin. Bizi məhv edirlər, bizi ölümümüzü gözləyirlər, bizim ailəyə qarşı soyqırım elan ediblər, təşkil edirlər, soyqırımdır. Biz məhv oluruq, ölürük, itirik, batırıq. Əmlaklarımıza da göz tikiblər. Biz öldükdən sonra əmlaklarımızı ələ keçirmək istəyir Nərmanov rayon icra hakimiyyəti və digər cinayətkarlar Rızaev Fəxrəddin Hidayət oğlu, Ramazanov Rəşid Nüsrət oğlu, Musayev Azər Əmrağı oğlu, bütün hər kəs bizim əmlaklarımıza göz tikiblər, əlimizdən Quba Süd Zavodunu alıblar və digər evlərimizi də ələ keçirməkyə hazırlaşıblar, hazırdılar. Ayaq üstə durublar, biz ölürük, batırıq.